Artıq 10 ildir ki, jurnalistika ixtisasına qəbul üçün qabiliyyət imtahanı keçirilir. İmtahanın məqsədi peşəkar jurnalistlərin yetişdirilməsi üçün tələbələrin qabiliyyət və potensialını qiymətləndirməkdir. Bəs imtahan peşəkar jurnalistin yetişməsi üçün nə dərəcədə effektivdir? İlk olaraq bu barədə qabiliyyət imtahanı verən tələbələrin özündən soruşduq. Məncə vacib deyil, heç bir əhəmiyyəti yoxdur. Çünki jurnalist dediyimiz nitq əsasdır. Ayrıca da yazı işinin jurnalistika ilə əlaqəsi nə dərəcə vacibdir, əhəmiyyətlidir. Və burada yazdığımız yazıların da jurnalistika ilə heç bir əlaqəsi yoxdur. İnşallah ədəbiyyat şünaslıqda bəlkə ehtiyac olsun, amma jurnalistika ilə əlaqəsi yoxdur. Vacib gəlmir. Çox vacibdir, çünki jurnalistika işləməyə davam edə biləcək insanlar üçün yəni bu vacib qabiliyyətdir. Ona görə yoxlanılması yaxşıdır. Məncə vacibdir, əhəmiyyətlidir. Çünki əsasən jurnalistikanın, yəni ki, nitq, diksiya yoxlanmalıdır və yazı qabiliyyəti mühümdür deyə düşünürəm. Ona görə də məncə vacibdir. Məncə çox vacibdir. Çünki gələcəkdə jurnalist olmaq istəyən abituriyentlərin həm nitq qabiliyyəti, həm yazı mədəniyyətini öyrənmək üçün məncə önəmlidir yəni bu imtahan. Jurnalistika ixtisasına qəbul üçün keçirilən qabiliyyət imtahanının əhəmiyyəti barədə mütəxəssislərin də fikrini öyrəndik. Ümumiyyətlə ali məktəblərin jurnalistika fakültələrinə qabiliyyət imtahanının verilməsi məqsədə uyğun deyil. Bu ümumiyyətlə ağlabatan bir şey deyil. Çünki jurnalistin işi ədəbi yaradıcılıq deyil. O esse yazmır, hekayə, olay quraşdırmır, xəyali şeylərlə məşğul deyil. O gördüyünü yazır, həqiqətə sadiq olur, prinsiplərlə çalışır və müəyyən mənəvi daxili gücü var ki, həqiqəti auditoriyasına çatdırır. Məsələ ilə bağlı Mətbuat Şurası fərqli fikirdədir. Bilirsiniz, jurnalistika biraz spesifik məsələdir. Ola bilər ki, insanın yüksək bilikləri olsun, ola bilər ki, geniş dünya görüşü olsun, amma bunu ifadə etmək, həmin o bacarıqları, o bilikləri fəaliyyətdə göstərmək, fəaliyyətdə tətbiq etmək özü bir başqa bacarıqlardır. Bu baxımdan bir çox məsələlər təhlil edərək onda qərara gəlindi ki, müzakirələr aparılaraq qərara gəlindi ki, jurnalistikada qabiliyyət imtahanı tətbiq olunsun. O ki, qaldı növbəti illərdə jurnalistika ixtisasına qəbul üçün keçiriləcək qabiliyyət imtahanlarında hansı dəyişiklik olub olmayacağına, bu məsələdə hələlik hər hansı bir yenilik nəzərdə tutulmayıb. Gülay Qəribova, Məryəm Abdullazadə, Anar Ağazadə, İTV Xəbər.